Aciyev. Bayramov, Bayramov indi. Zərbə vurmaq olar, amma topu qapı qarşısına göndərir burada. Nizam Aciyev topu qəbul elədi və son saniyələrdə Kəpəzin fasiləyə üstün yollanması mümkün oldu. Epizodu təkrar izləyirik. Geri qaytarılan top, Aciyev topu ələ keçir və sol ayağını endirdiyi zərbə. Kəpəz komandalar arasında görüşün birinci hissəsində. Görürsünüz tamaşaçılar. Kəpəz komandasının qapı qarşısına gələn top və top qapıdan keçir. İnanılmaz bir vəziyyətdə Smaitis necə bu topu gördü ki, bu top onun baş üzərindən qapıya getdi. Sonda topa kim toxunur? Topa toxunan. Hakim oyunu saxlayacaqdı, amma etmədi. Pərdiz Fərcadada topu sol cinaha göndərir. Özü hücumun mərkəzinə meyllənir və üçüncü topu Inter Kəpəzin qapısından keçirir. İkinci topda və indi də bu topda hər halda futbolun qaydalarından, qanunlarından biridir. Inter isə hücumlarını davam etdirir. Nizami Hacıyev yaxşı ötürür. Qırtımov qapçı ilə üzbəyüz qalır və dördüncü top Kəpəzin qapısına vurulur. Bu dəfə hücumu dəqiq zərbi ilə tamamlayan Rauf Əliyevdir. Yada salmaq məqamı düşünürəm ki, çatdı. Hələ Inter çempionatda Xəzər Universiteti adına çıxış edirdi. O vaxtlar Kəpəzin 7 bir hesablı qələbəsi. Nizami Hacıyev ayaqda qala bildi. Davam eləyir hücum. Nəhayət ötürməni elədi. İlkin Qırtımov zərbə 1-1. Qarşılaşmanın 48-ci dəqiqəsində hesab bərabərləşir, hörmətli tamaşaçılar. Çox tez gol buraxdı Inter. İndi təbii ki, qələbə qolunun da axtarışında olacaq. Əla vurdu. Qırtımov yerlə vurdu topu. Səhv etmirəmsə, top Fərhad Vəliyevin ayaqları arasından gedib tora daxil oldu. Amma bu qolda ilkindən çox bəlkə də Nizami Hacıyevin əməyi komandanın gənc futbolçuları üçün xüsusən. Tərlan Quliyev qayda pozulmuyor. Pərdiz Fərcad Azad. Yanında Slavik Alxasov var. Topu ona verir. Slavik qapı qarşısına göndərilə ötürməyə və qol! 88-ci dəqiqədə Rauf Əliyevdən gəlir bu qol. Əla kombinasiya. Slavik Alxasov yaxşı elədi bu ötürməni. Vurğun Hüseynov Fərhada ümid elədi. Deyə bilmərəm, amma buraxdılar. Buraxdılar Rauf Əliyevi gözdən. Bundan istifadə edən Rauf bu mövsüm 5-ci qolunu vurdu. Adətən o aritmiya olur. Petrovdan bir səhv. Rauf Əliyev, Rauf Əliyev uzaq üçüncə. Vaylo! Vay, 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 vay. Doğrudan da çox adi vəziyyətdə Kirill Petrov səhv yol verdi. Ötürməni mütləq qeyd etmək lazımdır. İndi çox yaxşı gəldi orada, amma həmin anda Petrovun bir addım irəli atdığını görmək lazımdır. Təbii ki... Yəni bunu... Bunu bıraxmaq olarmı? Bu səhvi bağışlamaq olarmı Vayloya? Bunu Erxan Abdullayev düşünsün. Bax, bax, dediyin rahatlıq budur indi. Levçi... Fərcad Azad. Kamil Hüseynov top irəli göndərir. Oyun demək olar ki, yalnız və yalnız meydan Azal hadisəsində keçir. Zərbə və qol! Mükəmməl bir qol Nizami Hacıyevdən. Bax, buna deyərəm qol. Həqiqətən... Nizami Hacıyev nəhayət ki qol istəyinə çatdı. 84-cü dəqiqə hesabı açdı. Azalın qapısına yol tapdı. Həqiqətən də mükəmməl bir qol izlədik. Ən xoş sözlərə layiqdir həqiqətən də bu qol. Dəfələrlə izləməyə dəyər. Komandanın 1-0 hesablı üstünlüyü var Zirənin. İndi Inter'in bərabərliyi yaratmaq imkanı və top qapıdan keçir. Rauf Əliyev Inter'in ən məhsuldar futbolçusu qarşılaşmanın 47-ci dəqiqəsində bərabərlik topunu vurur. Nəzarətsiz bıraxdılar Rauf Əliyevi və o sol ayağı ilə qapçının bağladığı yaxın küncə göndərir topu. Əslində burada Anar Nəzirov yaxın küncü. Bu futbolçu mübarizədir. Nizami Hacıyev ötürməsini edir. Denis Silva Cruz topa çatır. Təkrar
Tokuluş hücum devam edecek. Kapıya zerbe indirilir. Gol! Kapıdan Zuram Hizanişvili. Büyük ihtimalle standart vəziyyətdən sonra gələcək. Elə bu hücumda standart vəziyyətdən sonra başladı. Cərmə zərbəsindən sonra başladı. Meydana daxil olan Dengiz Silva Cruz çox gözəl mübarizə apardı. Daha sonra Rauf Əliyev və qayıdan topa. Həlledici yekun zərbəni Zurab Hizanişvili vurur. Inter 1, Qarabağ 0.